Qeybət dövründə, bax, yəni bu zamanlarda İmam Zaman ağanın intizarını çəkənlərin çox yüksək məqamları var. Onlar həddindən artıq böyük bir məqamdadılar. Və bu məqama, bu dərəcəyə hər kəs çata bilmir. Xoşsüzün halınıza ki bu zamanda bu düşüncəni bu təfəkkürü dərşeleyib bu təfəkkür əsasında qəlbimizdəki imanı möhkəmləndirmək üçün çalışırsınız. O qədər zamanlar olub, insanlar arzulayıblar ki, onun dövründə yaşasınlar. Amma Allah sənə onu nəsib edib onun dövründə yaşayasan. Amma bu da imtahanlarla olacaq. Allah imtahan eləyəcək görsün həqiqətən də bu zamanda kim intizar əhlidir. Kim doğrudan da onun yolunu gözləyir. Biraz gələrək işləri möhkəmləndirsin insan. Həyatının əsl mənası intizar olmalıdır. Bunun üçün yaşamalıdır insan. Bu meyarlar üçün, bu hədəflər üçün, bu məqsədlər üçün yaşamalıdır insan. Yəni sənə məndən sorsalar ki, sən niyə yaşayırsan? Niyə yaşayırsan? Gəl mənim cavabım bu olsun. Mən yaşayıram İmam zamanı görmək üçün. Mən yaşayıram İmam zaman gələcək bir cəmiyyəti düzəltmək üçün. Mən yaşayıram gedim İmam zamana çatım. Mən bundan ötürü yaşayıram.